Prezident Müəffər Ali başkomandan İlham Əliyevin tapşırığı əsasında ölkəmizdə akkreditasiya olunmuş xarici ölkələrin səfirləri, beynəlxalq təşkilatların rəhbərləri, diplomatlar və hərbət təchizəlilər Prezidentin köməkçisi Hikmət Hacıyev və birinci vitse-prezidentin köməkçisi Elçin Əmirbəyovun, o cümlədən başqa rəsmi şəxslərin müşayiəti ilə işğaldan azad olunmuş Füzuli şəhərində olublar. Səfərin məqsədi diplomatları və hərbət təchizəliləri Füzuli şəhərində Ermənistan silahlı qüvvələrinin törətdikləri vəhşiliklər, cinayət izlərilə tanış etmək idi. Diplomatlar Füzuli şəhərində Ermənistanın törətdiyi müharibə cinayətlərinin ağır nəticələri ilə tanış olublar. 27 il ərzində törədilən vəhşilikləri və vandallizmi öz gözlərilə gördülər. Prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hükmət Əjdiyev bildirdi ki, məqsədimiz Erməni vəhşiliyini beynəlxalq ictimaiyyətə çatdırmaqdır. Bu əslində Ermənistanın əsəl himayəsidir, əsl mahiyyətidir. Və bu gün də ali başkomandanımızın və əmir cənab prezidentin tapşırığı əsasında Azərbaycanda akkreditasiya olunan ə, səfirlər bənin xarici təşkilatların rəhbərləri, hərbi ataşələr və ümumiyyətlə bütün bir diplomatik korpusun Füzuli şəhərinə səfəri təşkil olunmuşdur ki, onlar öz gözləri ilə Füzuli şəhərinə qarşı bu işğal dövrü ərzində törədilmiş vandallığı, vəhşiliyi bir də öz gözlərlə görsünlər və buna şahid olsunlar. Bundan əvvəl Azərbaycanda fəaliyyət göstərən və ölkəmizin müvəqqəti əsasında gəlmiş xarici media nümayəndələrindən də Füzuli şəhərinə səfər təşkil olundu. Məqsədimiz bu erməni vəhşiliyinin bütün beyinə hazır təqdim olunan mühazirə. Biz bu işğalda, işğal azər torpaqlarımız işğaldan azad olunana qədər bu barədə danışırdıq, müxtəlif faktları təqdim edirdik, amma fiziki olaraq bu ərazilərə keçə bilmədiyimiz üçün bunları dolğun əsaslarla əyani formada təqdim etməyə çətinlik çəkirdik. Amma hər şey bu gün gözümüzün qarşısındadır və biz durduğumuz bu məntəqədə Füzuli şəhərinin qəbristanlığı olmuşdur və burada uyuyan ə, vətəndaşlarımıza, soydaşlarımıza Allahdan rəhmət diləyirik. Bir daha da Ali Baş Komandanın rəhbərliyi altında torpaqlarımızın işğaldan azad olunmasında canını fəda vermiş şəhidlərimizə Allahdan rəhmət diləyirik və bir qədər qəmgin olsak da hər birimiz Azərbaycan vətəndaşı kimi çünki gözümüzün qarşısında bu viranəlik var, amma digər tərəfdən də biz fəxrisi keçiririk ki, torpaqlarımız nəhayət işğaldan azad olundu. Hikmət Hacıyev həmçinin qeyd edib ki, Müzaffər Ali başkomandan, Prezident İlham Əliyevin rəhbərliyi altında Füzuli şəhəri və rayonu da digər şəhər və rayonlarımız kimi yenidən qurulacaq. Yenidən inkişaf etmiş regionlarımızdan birinə çevriləcək.